yatdığı yerdə ərinin başına çəkislə vurduğu qadın xəstəxanada ölüb. Unikal məlumatına görə hadisə iyunun 1-də Sumqayıt şəhərindəki yaşma bağlarında qeydə alınıb. Ruhi xəstə olan kişi yatdığı yerdə həyat yoldaşının başına çəkislə xəsarət getirib. Xəstəxanaya yerləşdirilən 1971-ci il təvəllüdlü Mustafayeva Bahar Satxan qızı ötən gün orada vəfat edib. Onun ruhu xəstə olan həyat yoldaşı dəfələrlə müalicə alıb. Qadına xəsarət yetirdiyi gün də xəstəxanadan gəlibmiş.